ABŞ prezidenti Joseph Biden ABŞ dolları əskinaslarının Rusiyaya ixracını, satışını və çatdırılmasını qadağan edən sərəncam imzalayıb. Bu barədə Ağ Ev məlumat yayıb. Qeyd olunub ki, yeni sərəncam Rusiya iqtisadiyyatının istənilən sektoruna investisiya qoyuluşuna məhdudiyyətlər qoymağa imkan verəcək. Sənədin bəndlərindən birində bildirilib ki, harda olmasında aslı olmayaraq ABŞ-ın fiziki hüquqi şəxsi tərəfindən ABŞ dolları nominalında olan əskinasların Rusiya hökumətinə və ya Rusiyada yerləşən hər hansı fiziki hüquqi şəxsə birbaşa və ya dolayı yolu ixrac, təkrar ixrac, satış və ya tədarik etməsi qadağandır. Salyan rayonunda yanğın baş verib. Reportun Muğan bürosunun məlumatına görə hadisə Salyan Qida Məhsulları İstehsalat Kommersiya Şirkəti MMC-nin ərazisində qeydə alınıb. Yanğın baş verən ərazidən təxminən 10 metr kənarda 1996-cı il təvəllüdlü Yarıyev Nahid Cəmal oğlunun meyiti aşkar edilib. İlkin məlumata görə o, elektrik cərəyanı vurması nəticəsində ölüb.